Salam əziz tamaşaçılar. Dərs saatı verlişi hədəf liseyi və hədəf kurslarının dəstəyi ilə hazırlanır. Xatırladaq ki, hədəf liseyi Azərbaycanın il sistemi liseyidir. Burada dərslər gör toxun, et prinsipə əsasında aparılır. Artıq Abşorun filialımız da fəaliyyətdədir. Hədəf hissənin hər bir filialına qeydiyyat başlayır. Biz hədəf kursları olaraq 10 filialımızla xidmətinizdəyik. Son 4 ildə ölçə birincilərin inkişaf etdirilməsi bizim uğurumuzun göstəricisidir. Hədəfiniz böy olsun. Hədəf liseyi öz milli konsepsiyası ilə fəaliyyət göstərən Azərbaycan birliğidir. İnteraktiv konseptin əsas məqsədi şagidlərin elmi texnologiyana riyaziyyatı və Mühəndisliyi əzbərləyərk dey, interaktiv olaraq sənaye və istehsalla qarşılıqlı şəkildə liseyin zəngin laboratoriyalarında toxunaraq öyrənmələr edir. Burada elmi görərək, toxunaraq, edərək öyrənirlər. Hədəf konseptinin məqsədi yaxın gələcəyin milli və bəşəri dəyərlərini mənimsəyən, sağlam, bacarıqlı, yaradıcı və bilge insan yetişdirməkdir. Nəsimi və Ağşeron filiallarımızla xidmətinizdəyik. Əziz tamaşaçılar. Bugünkü mövzumuz ingilis dilində The Present Perfect Continuous, yəni indiki bitmiş davamlı zamandır. The Present Perfect Continuous, indiki bitmiş davamlı zamanda cümlə quruluşu: mübtəda və e, subject plus have has plus being və felin -ing-li forması. Yəni The Present Perfect, yəni bitmiş zaman olduğunu göstərir have has, daha sonra felin üçüncü forması being və Ə e, fəilin iynicili forması verb plus ing davam etdicliyinin göstəricisidir. Deməli the present perfect continuous tense keçmişdə müəyyən vaxtda başlayıb hələ də davam etməkdə olan və ya yenicə bitmiş hərəkətləri göstərmək üçün işlədilir. Yəni keçmişdə başlamış hər hansı bir hərəkət, fəil e, hələ də davam edir ya da e, nəticəsi göz qabağındadır. İndiə olan təsiri e, burada əhəmiylidir. Keçmişdə başlamış hər hansı bir hərəkət ya davam etməlidir ya da ki hal-hazırda onun gözlə görünən bir nəticəsi olmalıdır. İndiki e, bitmiş e, davam edəcəyimiz zamana e, bir cədvəldə baxsaq, şəxslərə görə e, I, we, you, they. Yəni bu e, şəxslərdə have ə olmalıdır həvdən sonra 1000 və felin ayrılı forması I, we, you, they, məsəl üçün ə, have been going. İnkar formasında not inkar hissəciyi artırılır. Have-dən sonraya, çünki burdakı köməkçi fel have-dir. I, we, you, they haven't been going. Ə, sualında isə have ə, köməkçi feili keçir mübtədadan əvvələ. Yəni ə, I have been going ya da sual formasında have I been going. He she itdə ismin üçüncü şəxsin tək olduğu üçün has əlavə edilir. He she it has been going ə, inçar formasında yenə has köməkçi felinə not hissəciyi artırılır. He she it hasn't been going və sual formasında da has əvvələ keçir. Has he ə, been going. İndiki bitmiş ə, zamana aid olan zaman zərfləri demək olar ki indiki bitmiş ə, davam edəcəyi zamana da ə, aiddir. Bunlardan əsas ə, biz öyrənirik for və since. For nədir? For dur deyir, durdur, Azərbaycan dilində ki. Yəni hər hansı bir məfhumun, zamana aid olan bir məfhumun nə qədər müddətdir davam etdiyini göstərir. Məsələn, for 3 months 3 aydır ki. For 6 years 6 ildir ki. Yəni hər hansı proses bu qədər vaxtdır, bu qədər zaman dilimidir, davam edir. Fordan sonra vaxt, müddət, yəni hərəkətin nə qədər davam etdiyi bu tip bu qalıbdan olan sözlər istifadə edilməlidir. Məsələn, I have been working here for 2 years. Mən 2 ildir ki, burada çalışıram, burada işləyirəm. Fred has been reading this book for 3 hours. Fred 3 saattır ki, bu kitabı oxuyur. Yəni burada işin mahiyyəti, hərəkətin mahiyyəti nədir? Keçmişdə baş vermiş bir hərəkət var. İndi 3 saat olub artıq. Deməli, kitabı oxumağa 3 saat əvvəl başlayıb və hələ də oxumağa davam edir. I have been working here for 2 years. Mən 2 il điçi burada çalışıram, burada işləyirəm. Yəni mən 2 il əvvəl başlamışam. Keçmişdə başlamış bir hərəkətdir. İndi də davam etdiyi üçün biz buna indiki bitmiş davam edəcə zaman deyirik. Ə e, dialoqlarda istifadəsi necədir? Onu vurğulayaq. Why are you crying? Niyə ağlayırsan? I'm not crying. I have been peeling onions. Eee bu e, ümumi məişətdə, belə deyək, rastlaşacağımız bir asan e, istifadədir e, dialoqdu. E, niyə ağlayırsan? Ağlamıram. E, məsələn, soğan e, doğururdum kimi belə bir e, ifadə istifadə etmək olar. İndiyə təsiri var. Digər çətinlik yaradan zaman zərflərindən biri sincedir. Since fordan fərqli olaraq Azərbaycan dilinə tərcümədə dan dən bəri kimi ə, tərcümə olunur. Ə, məsələn, ə, for example since 1995. 1995-ci ildən bəri. Ə, for hər hansı bir işin nə qədər davam etdiyini göstərir. Since isə hər hansı bir işin ə, nə vaxt hansı vaxtdan başladığını göstərir. Ə, since plus past simple olmalıdır. Hər zaman since-dən sonra bitmiş zaman e, qrupuna aid zamanların heç biri istifadə oluna bilməz. I have been working here since I came to Baku. Mən Bakıya gəldiyimdən bəri burada işləyirəm. Yəni since-dən sonra işlənən zamana aid olan sözlər. Şərt deyil ki, orada dəqiq bir vaxt, il, ay, həftə vəsair bu qəlbədən olan sözlər, xüsusi isimlər istifadə olunsun. Yox. E, hər hansı bir işin Nə vaxtdan başladığını göstərən, ifadə edilən sözlər də since-dən sonra istifadə oluna bilər. Fred has been reading this book since you called. Sən çağırandan bu yana ə, o kitab oxuyur. She is ə, resting now, but she has been reading since she came. Ə, burada da ə, iki fərqli zaman var bu nümunəmizdə. Ə, she is resting now, o indi istirahət edir, but she has been reading since she came. Oncaq O gəldiyindən bəri oxuyurdu. İndi istifadə eləsə də yenicə bitir, bitmiş bir olaydır, hadisədir. İkinci Sinsin işlənmə yeri. Bundan əvvəlki nümunələrdə fikir verdik isə, burada dəqiq vaxtlar göstərmedik. Ay, il ya da hər hansı bir dəqiq zaman mənası ifadə edən bir zaman zərfliyi göstərmedik. Ancaq Sinsdən sonra dəqiq ə, zamanlar da göstərməyə olar. Sizin ikinci işlənmə forması da bu şəkildədir. I have been working here since 2005. Mən 2005-ci ildən bu yana burada işləyirəm. Burada since-dən sonra, dan bəri mənasını verən since-dən sonra ə, belə deyək, dəqiq bir zaman istifadə olunmuşdur. My friend has been learning English since September. Mənim dostum sentyembrdan bəri ingilis dilini öyrənir. Anyway, I'm, uh, I'm very tired been working since morning. E, mən çox yorğunam. E, sabahdan, səhərdən etibarən, səhərdən bəri çalışıram. The present perfect continuous e, zaman forması, how long və since when e, sual vəzihlərinin e, sual sözlərinin köməyi ilə e, sual verilə bilər, e, belə deyək, bu zamanda olan cümlələrə. E, onların da tərcüməsi Azərbaycan dilinə nə qədər müddətdir ki, less vaxta ven, yəni dəqiq məfhum ifadə edən zaman zərfi olan veni present perfect continuous-da istifadə etmək olmaz. Ven-dən sonra keçmiş sadə zaman gəlir bunu vurğulamışdı. Present perfect continuous-da sual vermək üçün hər zaman have long ya da ki since ven, nə vaxtdan bəri, bir də nə qədər müddətdir ki kimi tərcümə olunan sual əvəzliklərindən istifadə edilməlidir. How long has Farid been learning English? Farid nə qədərdir ki ingilis dilini öyrənir? Yəni nə vaxtdan bəri ingilis dilini öyrənir. E, bir də siz when have they been playing football here? Onlar nə vaxtdan bəri burada futbol oynayırlar. Present perfect continuous zaman formasına aid iki e, asan bir test nümunəsində baxaq, daha aydın e, başa düşək bu mövzunu. My friend football, so he is tired. O yorgundur. Yeniyorgun olduğu hal hazırda ortadadır və görünür. Deməli o keçmişdə hər hansı bir işi görməyə davam eliyib və ə, nəticəsi indiyə təsir edir. My friend has been playing football so he is tired. Deməli olacaq B variantı. İkinci sualımız: We enough water, despite we feel thirsty. Biz susamışıq ya da susuz hiss edirik. Ə, e, çünki daha əvvəldən, ə, e, yetərli qədər su götürməmişdik yalnız ya da, yəni su içməmişdik. Belə cavab olmalıdır. We haven't been e, drinking enough water. Çifayət qədər su içməmişdik və nəticə göz qabağındadır. Artıq biz susuz hiss edirik. Bununla da biz present perfect continuous, indi bitmiş davam edici ə e, zaman mövzusunu yerinə yetiririk. Əziz tamaşaçılar, yeni mövzumuz the future continuous. Yəni gələcək davam edəcəyi zamanlardır. Eee gələcək davam edəcəyi zamanın cümlə e, quruluşu mübtəda, yəni subject, eee plus shall will eee plus e, be e, və participle 1 felin ing-li forması. Yəni ümumi desək, mübtəda üstə gələk e, shall be, will be eee və felin ing-li formasından istifadə olunaraq gələcək davam edəcəy zaman düzəlir. Gələcəkdə dəqiq vaxtda baş verib davam etməkdə olacaq hərəkətləri göstərmək üçün istifadə olunur. Yəni gələcəkdə biz hər hansı bir dəqiq vaxt istifadə etməli, dəqiq vaxt deməli və bu proses gələcəkdə həmin dəqiq vaxta qədər davam edəcək hərəkətləri, feilləri göstərir. Cədvəllə tanış olsaq şəxslərə görə I will be going ya da ki inkarında shall not be going sualda da shall əvvələ keçir vurğulanmışdı gələcək zamanda hal-hazırda müasir ingilis dilində shall yerinə bütün şəxslər də will istifadə oluna bilər. Digər şəxslərə baxaq he she it you they will be going inkarında he she it you they will not be going Sualında isə will mübtədadan əvvələ keçir. Will he be going? Zaman zərfləri nələrdir? Bu ə, zamanın istifadəsində gələcəkdə ə, baş verəcək hərəkəti ə, dəqiq vaxtla ifadə etmək lazımdır. Məsələn, at 5 o'clock tomorrow. Sabah saat 5-də. At 6 o'clock tomorrow. Sabah saat 6-da. At 3:00 time tomorrow. Sabah bu vaxt the whole day next sunday the whole day next week the whole day next day e, sabah bütün gün ya da ki e, cələn bazar günü bütün gün bu tip gələcəyə aid dəqiq məna ifadə edən zaman zərfləri ilə gələcək e, davam edəcək zaman istifadə olunur yəni bu nə deməkdir e, at 5 o'clock tomorrow sabah saat 5-də yəni hər hansı bir hərəkət Səhər saat 5-də hələ də davam edəcək. Bu zamana aid nümunələrimizə baxaq. He will be going to work at 5 tomorrow. E, ya daşı o'clock da istifadə eləyə bilər. He will be going to work at 5 o'clock tomorrow. E, o səhər saat 5-də işə getməkdə olacaq. Yəni bu prosesi davam etdirməkdə olacaq. Bu prosesi həyata keçirməkdə olacaq. Aşağı bir water trees at this time tomorrow. Səhər bu vaxt mən ağaclara, bitkilərə su verər olacağam. Yəni bu prosesi davam elətdirməkdə olacağam. Deməli, dəqiq ifadələr dedik. Buna uyğun to be going to da var. Bu planlı ifadələrlə istifadə olunur. Fikrində olmaq, planlaşdırmaq, üzrə olmaq kimi tərcümə olunur Azərbaycan dilinə. Gələcəkdə icra ediləcək planlaşdırılmış hərəkətləri ifadə etmək üçün istifadə olunur. I am going to buy a car next month. Mən gələn ay maşın alacağam. Artıq planlaşdırılmış bir hərəkətdir. Onuncaq "going to" istifadə olunur orada. What are you going to do next month? Sən gələn ay nə edəcəksən? Is Adil going to have a party or I think he's not going to help us. Düşünürəm ki, o bizə kömək etməyəcək. Gələcək davam edəcəyimiz zamana aid nümunələrə də baxaq. Bu da e, ingilis dilində olan zamandır, ancaq Bir qısa zaman dilimidir belə deyə, qısa mövzudur. At 3 o'clock tomorrow I in my office. Dedi ki, gələcəyə aid dəqiq vaxtlarda səhər saat 3-də mən iş görmüş olacağam ofisdə. At 3 o'clock tomorrow I'll be working in my office. Növbəti sual: Waste time next week. Gələn həftə bu vaxt he will be flying to South Africa. Deməli, gəlen həftə bu vaxt, bu zaman zərfliyi yenə vurğulayırıq. Dəqiq zaman ifadə etdiyi üçün biz ə, gələcək davam edici zaman qoyuruq. Yəni cavab A variantı. Bununla da gələcək davam edici zaman ə, the future continuous tense mövzumuzu, ə, zamanımızı yekunlaşdırırıq. İndi isə yeni mövzumuz olan the future in the past Keçmişə nəzərən gələcək zaman mövzusunu izah edirik. Keçmişə nəzərən gələcək zamanı future in the past necə düzəlir? Subject plus should would plus verb 1. Yəni to'suz məsdər, mübtəda + should would və e, to'suz məsdər, yəni feilin birinci forması istifadə edilərək keçmişə nəzərən gələcək zaman düzəldilir. Deməli, mürəkkəb cümlələrdə, yəni təbəli mürəkkəb cümlələrin Baş cümləsində fel keçmiş zamanda dırsa və budaq cümləsində gələcək zaman istifadə etmək lazımdırsa, bu vaxt biz keçmişə nəzərən gələcək zaman istifadə edirik. Çünki zamanların uzlaşması zaman mövzusunda əhəmiyyətlidir. Bir tərəf keçmiş sadə zamandadırsa, növbəti tərəf gələcəyə aid hər hansı bir zaman istifadə etməli isə, keçmişə nəzərən gələcək zaman istifadə edəcək. Deməli bu zaman forması keçmişə nəzərən gələcəkdə baş verəcək e, prosesləri, feilləri, hərəkətləri ifadə etmək üçün istifadə olunur. Keçmişə nəzərən gələcək zamanı belə bir e, struktur formasında cümlələrlə izah eləyəsək olsaq, e, will, e, would olur, shall, e, should olur, will be, would be, shall be, should be. Deməli Ə e, bir tərəf keçmiş zamanda zamanda olsun e, nümunəmizdə də elədir. He said that Kate will come tomorrow. Keçmiş zamanda olduğu üçün birinci tərəf, ikinci tərəfi biz keçmişə nəzərən gələcək zamanda istifadə etməliyik. Yəni burdadakı feillər e, məntiqən necə e, başa düşülməlidir? He said, o dedi. E, ya da e, my friends said, mənim dostlarım dedi ya da demişdiler ki they will come tomorrow. Yəni keçən e, həftə deyək ki hər hansı bir gün ya da keçən həftə 6-cı gün deyilmişdi ki sabah dostlarımız gələcək. Yəni keçən həftə 6-cı gün deyilmiş söz keçmişdə olur. E, sabah bazar günü olacağına görə hər ikisi bizim hal-hazırkı vəziyyətimiz üçün keçmişdir. Ancaq e, biri digərinə görə gələcək ə olduğu üçün keçmişə nəzərən gələcək zaman kimi ifadə edirik. Bu zaman formasını keçmişə nəzərən gələcək zamanı müqayisə edək. He she said Kate will come tomorrow. Bir tərəf indiki sadə zamanda olsa, digər tərəfə heç vaxt would yaza bilmərik. Yəni keçmişə nəzərən gələcək zaman yaza bilmərik. O vaxtda gələcək zaman yazmalıyıq. Müqayisə edək. He she said Kate will come tomorrow. Keçmiş və keçmişə nəzərən gələcək zaman. He says that kid will come tomorrow, indiçi sadə və gələcək zaman bir-biri ilə uzlaşır. Ə, bu zamana aid də 2 sualımıza, testimizə baxaq. I knew you have exam, you didn't make an effort. 1-ci tərəf keçmiş sadə zamanda olduğu üçün biz keçmiş sadə zamana aid ə, olan ə, bir söz tapbalıyıq. A, B, C variantları ümumiyyətə keçmiş qaydada zamanla uzlaşmır. D variantında əsas fel yoxdur və cavab E variantı would fail. Mən bilirdim ki, sən imtahandan kəsiləcəksən, çünki çalışmırsan. İkinci sualımız: She promised she an end to the situation but failed to do so. Promised keçmiş qaydada olduğu üçün o söz vermişdi. E, yenə keçmişə aid bir zaman qoymaq lazımdılar ora. B, C variantları və E variantı keçmişdə aid zamanla uzlaşmır və cavabımız A variantı. O söz vermişdi ki, o bu vəziyyətə son qoyacaq, ancaq etmədi. Bununla da keçmişə nəzərən gələcək zaman mövzumuzu da yekunlaşdırmış oluruq. İndi isə zamanların uzlaşması və sequences of tenses E, yəni ingilis dilində zamanların uzlaşmasını öyrənirik. Ümumiyyətlə ingilis dilində belə bir qayda var. E, zamanlar e, bir-biri ilə e, mürəkkəb cümlələrdə uzlaşmalıdırlar. Yəni e, indiki zamanla ya indiki zaman ya da gələcək zaman uzlaşmalıdır. İndiki zaman nədir? E, mürəkkəb cümlələri present simple tense e, nə ilə uzlaşır? Present simple, present continuous. Yəni e, amizar plus verb ing present perfect e, have has plus verb 3 yəni həvəz üzrə felin üçüncü forması ya da future simple gələcək sadə ilə uzlaşır. Tabeli mürəkkəb cümlənin baş cümləsində fel keçmiş zamanda olduqda e, bu da cümlədəki feldə keçmiş zaman formalarından e, birində olmalıdır. Necə ki indiki e, sadə zamanla e, indikilər uzlaşır, keçmiş sadə zamanla da keçmiş sadə və keçmişə nəzərən e, gələcək uzlaşmalıdır. Yəni past simple, past simple, past continuous was were verb plus verb-inji, past perfect had plus verb 3, future in the past would plus felin birinci forması. Yəni zamanlara aid testləri etmək üçün zamanların uzlaşmasını öyrənmək şərtdir. Nümunə cümlələrimizə baxaq. He knows that she is uh, waiting for him at home. Knows inçi sadə zamanda olduğu üçün digər tərəfdə e, onunla uzlaşan indiyə aid olan bir zamanda olmalıdır. He knew that she is waiting to Emily. New keçmiş sadə zamanda, is waiting inçi davamlıq zamanda. Digər nümunəmizə baxaq. He knew that she was waiting for him at home. New və was waiting bir keçmiş sadə zamanda, bir də ə keçmiş zamanın eyni zamanda olduğu üçün bu cümlələr bir-biri ilə uzlaşır. Ona görə də zamanlara aid olan sualları asanlıqla edə bilmək üçün bir ə, zamanın ə, adın və həmin zamanın strukturun, yəni quruluşun öyrənmək şərtidir. Bəzi hallarda zamanların uzlaşması pozulur. Ə, elmi ifadələrdə, qanun uyğunluqlardan söhbət gəldiyin cümlələrdə the teacher said said that the earth goes round the sun. Müəllim dedi ki ə dünya günəşin ətrafında fırlanır. Bunu keçmişdə dediyi üçün, bu da elmi ifadə olduğu üçün hər zaman belədir. Ona görə zamanların uzlaşması pozulur. Since olan cümlədə, "I learned her since I went to Baku." E, Əgər zümlələrdə zaman zəiflikləri varsa, yəni mürəkkəb cümlələrdə hərəsində ayrı-ayrılıqda zaman zəiflikləri varsa, burada da zamanların uzlaşması pozulur. "Hasan studied better now than he did last year." Yəni müqayisə budaq cümlələrində, "She helped us more last year than you help now." Deməli, mürəkkəb cümlələrə diqqət etmək lazımdır zamanların uzlaşmasında. Əgər baş cümlə nişə zamandadırsa, budaq cümlə keçmiş zamanda ola bilər. Lakin baş cümlə keçmiş zamandadırsa, budaq cümlə e, indiki zamanda ola bilmir. Nobody knows whether Hasan left after the world war. Təhən budaq cümlələrində yesterday I saw the film which you intend to see tomorrow. But and bağlayıcı olan cümlələrdə zamanların uzlaşması pozula bilər. He came yesterday and he wants to return tomorrow. Tamamlıq budaq cümlələrində zamanların uzlaşması pozula bilər. I don't know where he lived. Mən bilmirəm, o harda yaşayıb. Tamamlıq budaq cümlələrində when bağlayıcısından sonra e, gələcək istifadə oluna bilməz. Nobody knows when this e, war will finish. Əziz tamaşaçılar, bu gün biz ingilis dilində zamanlar mövzusunu yekunlaşdırdıq və həmçinin zamanların uzlaşması mövzusunu da öyrəndik. Dərs saatı verilişi Hədəf Liseyi və Hədəf kurslarının dəstəyi ilə hazırlanır. Xatırladaq ki, Hədəf Liseyi Azərbaycanın ilt sistem liseyidir. Burada dərslər gör toxun, et prinsipi əsasında aparılır. Artıq Abşeron filialımız da fəaliyyətdedir. Hədəf Liseyinin hər üç filialına qeydiyyat başlayıb. Biz hədəf kursları olaraq On filialımızla xidmətinizdəyik. Son 4 ildə ölçə birincilərini yetişdirmək bizim uğurumuzun göstəricisidir. Hədəfiniz böyük olsun. Sağ olun.